Yaşat Fondu, Tək Millət, Tək Ürək Beynəlxalq Humanitar Qardaşlıq Platforması ve Türkiye-Azerbaycan İş Adamları ve Sənayeçilər İctimai Birliği arasında əməkdaşlıq haqqında niyet protokolu imzalandı. Əməkdaşlıq çerçevesinde tərəflər arasında tip, təhsil, sosial mədəni tədbirlər sahəsində birgə fəaliyyət nəzərə tutulur. Yaşat Fondunun rəhbəri Elvin Hüseynov fond tərəfindən hazırlanan siyahı üzrə hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olmuş 10 qazinin Türkiye Respublikasındaki tibbi xərclərinin tam olarak qarşılanacağını bildirdi. Protokolun bəndlərinə, müddəalarına əsasən biz Yaşat Fondunun fəaliyyət istiqamətlərinə uyğun olaraq məsələləri həyata keçirdəcəyik. Bunlar qazilərimizin qardaş Türkiyə Respublikasında müalicə alıb sağlamlığına ən qısa bir müddətə qovuşması üçün tibbi sahə, şəhid övladlarımızın, qazilərimizin övladlarının Türkiyədə təhsil alması ilə bağlı təhsil istiqamətləri, mədəni əlaqələrin inkişaf etdirilməsi və digər sahələr üzrə biz Tək Millət, Tək Ürək Qardaşlıq Platforması ilə işleri, əməkdaşlıqları həyata keçirdəcəyik və millətimizə, xalqımıza xeyirli və faydalı olsun. Niyet protokoluna əsasən ərazi bütövlüyümüzün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olmuş şəxslərin və şəhid ailələrinin təminatına dəstək olaraq Türkiyə Respublikasından ediləcək humanitar yardımlar Yaşat Fondu ilə birgə həyata keçiriləcək. Təxminən 200 nəfərə yaxın vətən müharibəsi iştirakçısının və qazi ailələrimizin və veteran vətən müharibəsi veteranlarının evlatlarının tam təqayüdlü, yəni bunun içərisində bütün onların xərcləri daxildir, hətta təyyarə xərcləri də daxil olmaqla 200 nəfərinin seçilərək Türkiyədə təhsilinə tam şəkildə dəstək verməyi də biz nəzərdə tuturuq. Ümid edirik ki, bu imzalamış olduğumuz layihə xeyirli olacaqdır və həm qazilərimizə, həm şəhid ailələrimizə, həm də veteranlarımıza böyük bir dəstək olacaqdır. Türkiyə ilə Azərbaycan arasındakı qardaşlığı ifadə edən Tək Millət, Tək Ürək kampaniyası. Bu kampaniya dahilinde şehit ailelerinin yakınları, çocukları ve gazilerin kendilerinin Türkiye'de tam burslu olarak okutulması ki biz bununla ilgili şu anda 25 öğrencinin kaydını yaptık. Yine bununla beraber şehit ailelerini, gazilerini ziyaret etmekle ilgili şu anda 2000'den fazla şehit ve gazi ailesini ziyaret ettik. Qeyd edək ki, bugünə qədər Yaşat Fonduna 30 milyondan çox vəsait toplanıb.